Formula 1 Azərbaycan Grand Prix'sində fəaliyyət göstərəcək könüllülər və digər şəxslər əvvəlcə akreditasiya və üniforma mərkəzinə yaxınlaşaraq burada akreditasiyadan keçirlər. Daha sonra üniforma üçün qeydiyyat masalarına yaxınlaşır və fəaliyyət göstərəcəkləri sahə üzrə öz üniformalarını əldə edirlər. Akreditasiya kartlarını əldə edən şəxslərə xidmət göstərəcəkləri 5 sahənin hər birinə uyğun müxtəlif rəngdə formalar təqdim olunur. Ərizə mərhələsini uğurla tamamlamış hər bir namizəd müsahibəyə çağrılır. Bu müsahibədən keçmiş namizədləri sırasıyla müəyyən təlimlərə cəlb edirlər. İlk öncə ümumi təlimlərimiz olur. Ümumi təlimlərdən sonra rol təlimləri. Rol təlimlərində işimizin mahiyyəti nə olduğu haqqında geniş ətraflı məlumatlar verilir. Yekunda isə məkan təlimləri olur. Akreditasiyasını alan vətəndaşlar, işçilər, könüllülər yaxınlaşaraq üniforma qeydiyyat bölməsinə. Burada onun vəzifəsinə uyğun olaraq blank verilir. Bundan sonra növbəti mərhələyə yönləndiririk. Buna mərhələ paylanma mərhələsidir. Burada onun vəzifəsinə uyğun olaraq formalar verilir. Formalar verildikdən sonra üniforma qeydiyyatının bitirilməsi mərhələsinə yönləndirilir. Bu da sonuncu mərhələdir. Mərkəzə müraciət edənlər arasında könüllülərlə yanaşı yürüyüşün keçirilməsində rolu olan marşallar, təhlükəsizlik əməkdaşları və podratçı şirkətlərin nümayəndələri də var. Könüllü olmaq bizə dostlar qazandırır, ən əsası dostlar qazandırır, yeni insanlar tanıyır, maraqlı-maraqlı insanlar tanıyırıq və ən əsası, ən maraqlısı isə gələcək karyeramda əvəzsiz rolunun olmasını təmin edir. Mərkəzdə 100-ə yaxın könüllü fəaliyyət göstərir. Bakı şəhər halqasının könülləri demək olar ki, bütün əməliyyatlarda cəlb olunur. Bu cürə böyük miqyaslı tədbirin keçirilməsi üçün könüllər ciddi təlim proqramından keçirlər və mən əminəm ki, onlar tam olaraq yarışa hazırdırlar. Onu da deyək ki, mərkəzdə 9000 uniforma və 14000 akreditasiyanın verilməsi planlaşdırılır. Niftullah Məmmədli, Elfin Acəliyev, Mümtaz Xəlilzadə, ASTV Xəbər.